və bugünkü tədbirimizlə bağlı istərdim ki, sizin suallarınız əsasında başlayaq. Ondan sonra isə bizim bir məlumatımız vardı, o da mələ gəlir ki, mətbuat üçün də maraqlı olar. Biz bilirsiniz ki, müxtəlif aksiyalarla, o cümlədən sosial şəbəkədə aktivliyimizlə, bu istimaiyyətlə, abunentlərlə sıfır təması həyata keçirmək üçün müxtəlif növ aksiyalar həyata keçirdirik və bu aksiyaların da mahiyyəti ondan ibarətdir ki, müştəri məmnuniyyətinin qazanılması, o cümlədən də Azərqaz Sokar, Azərqaz Sisarat Birliyi haqqında olan negativ halları birbaşa abonentin, vətəndaşın özündən almaq. Ancaq buna baxmayaraq, biz Sokar Azərqaz Sisarat Birliyi də belə bir qərara gəldik ki, bilirsiniz ki, bəzi hallarda olur ki, həm abonent, vətəndaş öz Sokar Azərqaz Sisarat Birliyinin nümayəndəsini gördükdə, ona gördükdə istər-istəməz öz problemini tam üzdən deyir, utanar, tam deyə bilmir, yaxud da deyir, bəziləri isə demir. Ona görə də biz kənar bir təşkilat ilə, konsantik təşkilatı ilə belə bir sorğuda həyata keçirmək qərara gəldi, yəni QBS Consulting şirkəti vasitəsilə. Yəni o büyüyündə həmin sorğunun məlumatları haqqında sizə deyiləcək və QBS Consulting-in nümayəndəsi də buradadır və o məlumatları sizə özü açıq şəkildə, yəni mətbuata açıqlayacaq. Buyurun, ilkin kimin nə sualı varsa, suallar əsasında sonra isə biz işimizə başlayaq. Salam sən. Yəni bu şirkət Bu şirkətin yəni sorğu keçirilməsi praktikası böyükdür. Biz araşdırmalar apardıq və müxtəlif araşdırmalar nəticəsində baxdıq həm dövlət təşkilatında, həm də digər özəl təşkilatlarda bu digər beynəlxalq təşkilatlarda bu sorğular apardığına görə, yəni bizim üçün də bu təşkilatla işləmək maraq doğurdu və indi daha niyə bu təşkilat olduğunu elə təşkilatın nümayəndəsi nə cavab versə daha yaxşı olur məncə. Yəni mən digər təşkilatı indi tərifləsəm biraz o belə deyək də o biraz yaxşı çıxmaz, amma öz təşkilatın nümayəndəsi o öz sözünü desə daha yaxşı olur. Thank you.
Oldu. Başka sual var onlar. Bəli. Yani o formadansa onda bəlkə bəli. Onda var elə misiniz? Bəlkə təqdimatı eləsin. Yani təqdimatı eləyir. Bəli. Bəli. Bəli.